Hoppa. Hayır yarabbim. Gördünüz mü? Şu an girdi. Bir neçə gün öncə Şuşa uğrunda gedən döyüşlərdə bu görüntüləri təhlükəsizlik məqsədilə efirə verməmişdik. Bugün Prezident İlham Əliyev rəsmən Şuşa şəhərinin azad edildiyini elan etdi. Şuşa uğrunda gedən döyüşlərin görüntülərini indi sizə təqdim edirik. Azərbaycan əskəri necə də yüksək ruhla döyüş apardığının birlikdə şahid olaq. Mes. Sakladı mı?